Artıq 631-ci gündür ki, Ukrayna səmasından güllə yağır. Rusiya bu ölkədə apardığı döyüşlərdə təşəbbüsünü bərpa etmə niyyətindədir. Bu isə vəziyyətin hər ötən gün daha da ağırlaşmasına səbəb olur. Xüsusilə noyabrın 15-də Rusiyanın şərq cəbhəsi istiqamətində çoxsaylı hərbi əməliyyatlara başlaması durumu daha da kritikləşdirib. Döyüşlərin ən gərgin istiqamətləri isə Andeyevka, Kubyansk və Marinskdir. Şərq cəbhəsi hazırda ölkənin ən kritik bölgəsi hesab edilir. Rusiya dəfələrlə bu istiqamətə koordinasiyalı hücum əməliyyatları aparmaqla rəsmi Kiyevi ram etməyə çalışıb. Analoji hal oktyabrın 17-sində də müşahidə edilib. Xatırladaq ki, Rusiya sözü gedən tarixdə son 10 ayın ən iri miqyaslı hücumunu həyata keçirib. Vaxtı ilə bir neçə zirehli batalyonla şəhərə hücum edən Rus ordusu bu dəfə də şərqi hədəfə alıb. Təsadüfü deyil ki, Ukrayna prezidenti Volodymyr Zelenski də yaxın günlərdə şərq cəbhəsinin Rusiya ordusunun qəzəbinə tuş gələcəyini açıqlayıb. Davamlı və fərqli hücum taktikasından istifadə edən Rusiyanın Avropadan yardımların azalacağı ilə bağlı açıqlamalarla üz-üzə qalmış Ukraynaya qalib gələcəyi fikirləri isə hər ötən gün artmaqdadır. Buna baxmayaraq, Ukrayna lideri ordusunun döyüş əzminin artırılması üçün ümid verici açıqlamalarla çıxış etməkdə davam edir. Başkomandan Valeri Zaluşni və ölkə başçısı Volodymyr Zelenski cəbhəsi Ukraynalılar arasında fikir ayrılıqlarına səbəb olduğundan rəsmi Kiyevin qələbəsinə inam daha da zəifləyir. Bu inamı zəiflədən əsas amil isə Rusiyanın Ukraynaya şərq cəbhəsindən davamlı zərbələr endirməsidir. Çünki bu cəbhə Rusiyanın həyata keçirdiyi əməliyyatlarda üstünlük sahibinə çevrilməsi üçün əsas hərbi episentr hesab edilir. Rus ordusunun bu bölgədə daha çox qalması və həmin vaxtda Avropanın Ukraynaya yardımlarını minimuma endirməsi Rusiyanın qalibiyyətinə mayak olur. Bu isə Ukraynanı təkcə dəstəkdən deyil, həmçinin torpaqlarından da məhrum edə bilər. Amerika Birləşmiş Ştatlarının müharibə Araşdırmaları İnstitutunun məlumatına görə hazırki vəziyyətdə Ukraynaya edilən yardımlar artırılsa üstünlük yenidən Kiyevdə olacaq. Prosesin gedişatının dəyişməsi isə yalnız yardımlardan asılıdır. Yaxın şərqdə müharibənin başlaması ilə Rusiya-Ukrayna müharibəsinə diqqətin azalması isə yardımlarla bağlı ümidləri azaldır. Ukrayna liderinin son açıqlamaları isə düşüncələri bir qədər fərqli mərcraya çəkib. Zelenski Rusiyanın yeni bir müharibəyə hazırlaşdığını açıqlayıb. Ölkə başçısının sözlərinə görə İndi yaxın şərqlə paralel Balkanları da diqqətlə izləmək lazımdır. Çünki Rusiya ordusunun növbəti hərbi əməliyyat üçün seçdiyi nöqtə məhz Balkanlar olacaq. Maraqlısı isə odur ki, Rusiyadan artan təzyiqlər fonunda Finlandiyada federasiya ilə sərhəd keçidlərini bağlamaq niyyətindədir. Bu fikrin Helsinki hökumətinin milli təhlükəsizliyinin təminatına hesablandığı açıqlanıb. Xatırlatma üçün deyək ki, analoji hal bundan öncə də avqustun 16-sında müşahidə edilib. Belə ki, Rusiya ilə sərhədini gücləndirən Qazaxıstan bu məqsədlə 20 yeni zastava tikmək qərarına gəlib. Siyasi təhlilçilərin qənaətincə Ukrayna prezidentinin açıqlamasının pərdə arxası məqamları var. Bunlardan birincisi dünyanın diqqətini yenidən Rusiya-Ukrayna müharibəsinə çəkməkdir. Zelenski bu açıqlamalarla Rusiyaya qarşı beynəlxalq aləmin diqqətini biraz da artırmaq istəyir. Ukraynaya olan dəstəyi biraz da genişləndirmək istəyir və Rusiya qorxusunu dünyada daha da artırmağa çalışır bununla. Çünki son zamanlar fikirlər səslənir ki, Rusiya ilə Ukrayna arasında müharibə dayandırılmalıdır və Ukrayna iki yerə bölünməlidir. Bir hissəsi Rusiyada qalmalıdır, digər hissəsi NATO-ya daxil olmalıdır və bu müharibə sonlandırmalıdır. Bu ssenarilər Zelenski üçün heç də arzu olunan ssenarilər deyil. Bu mənada bu məsələlərdən bəlkə də narahat olan Zelenski artıq belə bir fikirlərlə çıxış edir. O ki qaldı, Rusiyanın Balkanlarda yeni bir cəbhə açıb-açmayacağı ilə bağlı proqnozlara siyasi analitiklər hesab edirlər ki, Türkiyənin Balkanlarda geniş təsir imkanına sahib olması Rusiyanın bu yöndə yeni cəbhə aça bilməsi ehtimallarını sıfıra indirir. Geosiyasi proseslərdə isə qardaş Türkiyə Rusiya ilə bir cəhərə hərəkət edir. Məsələn, Yaxın Şərqdə, Avrasiya bölgəsində biz bu birgə addımların müşahidə edirik. Ona görə də düşünürəm ki, Balkan ölkələrində hər hansı bir problemin yaradılması ilk növbədə Türkiyəyə, eyni zamanda Rusiyanın maraqlarına qarşıdır. Ona görə də Ukrayna prezidenti Volodymyr Zelenskinin Rusiyanın Balkanlarda yeni hərbi müharibə əlavac verəcəyi ilə bağlı fikirlərinin düşünürəm ki, heç bir əsası yoxdur. Ola bilər ki, Qərbin belə planları var və Volodymyr Zelenskinin açıqlaması da məhz bu planların anonsu kimi xarakterizə oluna bilər.
Təhlillərə əsasən belə bir nəticəyə gəlmək olar ki, Zelenskinin Rusiyanın qərbin diqqətini yayındırmaq üçün Balkanlarda yeni müharibəyə sərmayə qoyacağı ilə bağlı açıqlamaları yaxın perspektiv üçün reallığa əks etdirmir. Növbəti mərhələdə qərbin Balkan planının mahiyyətini isə zaman göstərəcək.